istiqamətimiz var. Onu da sizinlə bölüşmək istəyirik. Deməli, asan müraciət informasiya sisteminin yaradılması ilə bağlı 2020-ci ildə dövlət başımızın sərəncamı olmuşdu və bu informasiya sistemi yaradıldı. Yenilik isə asan müraciət mobil tətbiqinin istifadəyə verilməsi ilə bağlıdır. Bu pilot layihə çərçivəsində reallaşan məsələlər, mobil tətbiqin istifadəsi, sistem tam olaraq necə qurulacaq, mexanizm necə işləyəcək? O qədər sualımız var ki, bu sualı biz mütləq şəkildə cavablandırmalıyıq. Cavabını tapmalıyıq və bizim studiyamızın qonağı var. Asan Müraciət İnformasiya Sisteminin layihə koordinatoru Şəhla Mövlayeva bizimlədir. Şəhla xanım, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz studiyamıza. Bu mobil tətbiq istifadəyə verilib. Hazırda pilot layihə olaraq Sumqayıt sakinləri, səhv etmirəmsə, bu layihədə iştirak edə bilərlər. Bu tətbiqlə birbaşa iştirak edə bilərlər. Həm də bir Sumqayıt sakini kimi mənim özümə də maraqlıdır. Nədir bu layihə? Nədir bu layihənin özəlliyi? Təşəkkürümü bildirirəm. Asan müraciət informasiya sistemi ictimai nəzarət platformasında sahəsində istifadəyə verilən bir informasiya sistemidir. Cənab Prezident dəfələrlə çıxışlarında ictimai nəzarətin mühümlüyü ilə bağlı bir çox qeydlər etmişdir. Öz çıxışlarında ictimai nəzarətinin mühümlüyünü dəfələrlə qeyd etmişdir. Həmin bu çıxışların davamı kimi 2020-ci il 21 avqust tarixində sərəncam imzalandı Asan müraciət informasiya sisteminin yaradılması ilə bağlı və Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi sistemin operatoru olaraq müəyyən edilmişdir. Hal-hazırda Asan müraciət informasiya sistemi yaradılmışdır və onun mobil tətbiqi istifadəyə verilmişdir. Qeyd edim ki, Asan müraciət informasiya sisteminin həm sistem olaraq qurum tərəfi, həm də ki, iki mobil tətbiqi istifadəyə verilmişdir. Bu mobil tətbiqlərin biri vətəndaş tərəfidir, digəri qurumların icraçıları üçün nəzərdə tutulmuş mobil tətbiqdir. Bu əsas məqsəd həm vətəndaş tərəfinin, həm də dövlət qurumlarının işini asanlaşdırmaq üçündür həmin mobil tətbiq. Qeyd edim ki, bəli, siz qeyd etdiniz ki, yaradılacaq həmin platforma. Hal-hazırda platforma yaradılıb və onun təkmilləşdirilməsi üzərində işlər aparılır hal-hazırda. Və eləcə də mobil tətbiq bizdə Play Store və App Store deməli, uygulamalarında yerləşdirilmişdir və Sumqayıt şəhər sakinləri, hətta Bakı şəhər sakinləri və bütün Azərbaycan üzrə sakinlər və vətəndaşlar həmin mobil tətbiqi yükləyərək Sumqayıt ərazisi üzrə bütün problemləri, onları narahat edən kommunal, yol və nəqliyyat, infrastrukturun cari təmiri, abadlaşdırılması sahəsində öz müraciətlərini göndərə bilərlər. Göndərirlər indiki məqamda? Bəli, hal-hazırda artıq bir neçə gündür mobil tətbiqin təqdimatı ilə bağlı tədbirlər həyata keçirilib və artıq yavaş-yavaş müraciətlər bizə daxil olur sistem üzərindən. Bu da yenə də qeyd etdiyim kimi müəyyən sahə ilə bağlı və qeyd etdiyim kimi 9 qurum üzrə, yəni kommunal xidmət göstərən qurumlar üzrə və digər Fövqəladə Hallar Nazirliyi, Avtomobil Yolları Dövlət Agentliyi, Rabitə, Nəqliyyat və Yüksək Texnologiyalar Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi həmin bizim sistemin iştirakçı təşkilatçılarıdır. Yəni, asan müraciət mobil tətbiqdən istifadə edərək problemi orada qeyd edirlər və müvafiq qurumlara da siz ötürürsünüz həmin problemləri. Bəli, bu haqda mən sizə məlumat verim. Mobil tətbiq vasitəsilə vətəndaş həm video, foto qeydlər apararaq, həmin qeyd edim ki, üstünlük ondan ibarətdir ki, vətəndaş foto və video qeydi apardığı anla onun probleminin hansı ki nöqtədən qeyd edib, həmin ünvan sistemə artıq avtomatik olaraq qeyd olunur. Bu da üstünlüklərdən biridir ki, artıq qurumlar vətəndaşla geri əlaqə saxlamadan avtomatik olaraq müraciət onların sistem üzərindən yaradılmış kabinetlərinə daxil olduqda artıq onlar görə bilirlər ki, həmin müraciətin ünvanı haradır. Konkret küçə üzrə, rayon üzrə və həmin lokasiyanı sistem üzərindən görə bilirlər. Və icraçı tətbiqində üstünlük ondan ibarətdir ki, artıq ki, qurumlar öz icraçılarını həmin müraciət üzrə təyin edirlər və yol xəritəsi onlar üçün cızılır ki, onlar harada gedib həmin işlər üzərində işləyə bilərlər. Aydındır, bu nəzərə alsaq ki, hələ ki pilot layihədir. Bəli. Bizim pilot layihəmiz uğurlu alındı, nəticəni verdi. Bəli. Hansı məqamda bunu belə ürəkdən deyə biləcəyik? Hansı hədəfləriniz var
pilot layihə çərçivəsində? Pilot layihə çərçivəsində. Yəni nəyə mütləq çatacağıq və ya çatmalıyıq? Sərəncamda qeyd etdiyik kimi, digər qurumların informasiya sistemləri ilə bildiyiniz kimi digər qurumlarında öz elektron müraciətlərin qəbul etmək öz sistemləri vardır. Hal-hazırda bizim həmin qurumlarla qeyd etdiyimiz kimi 9 qurum və gələcəkdə bütün Azərbaycanı əhatə edən digər icraçı qurumlarla elektron sistemlərinin inteqrasiya prosesləri hal-hazırda aparılır və biz onun üzərində işləyirik. Və bu təkmilləşdirilmə işləri və digər qurumların elektron sistemlərindən bizim asan müraciət informasiya sisteminin inteqrasiyası aparıldıqdan sonra və arxada digər işlərin yekunlaşdıqdan sonra biz bütün Azərbaycan üzrə fəaliyyət göstərməyə tam hazır olacağıq. Siz 9 qurumla hazırda əlaqəli şəkildə işləyirsiniz. Maraqlısı odur ki, digər qurumlarla hələ ki işləməməyinizin səbəbi texniki məsələlərin həllidir, yoxsa onların maraq göstərməməsidir? Xeyr, yəni bu sərəncamla artıq digər dövlət qurumlarına da, yəni ki, asan müraciət informasiya sisteminə inteqrasiya, eləcə də yerli icra hakimiyyətləri və bələdiyyələrin həmin bu informasiya sisteminə qoşulması üzrə cənab prezidentin tapşırığı vardır. Hal-hazırda biz dar çərçivədə sistemin həm stres testini, həm yüklülüyünü nə qədər müraciət biz maksimum qəbul edə bilərik. Bu sahə üzrə testin aparılması, ona görə də biz Bakı şəhərinə ən yaxın olan şəhəri seçdik, Sumqayıt şəhər. Və bu burada biz həm də müraciətlərin həll olmasına, həm də ki digər qurumlar tərəfindən həmin müraciətlərin icrasına və icra gedişatının nəzarətdə saxlanması baxımından Sumqayıt şəhərini seçmişik. Burada təxmini düşüncələriniz var və ya əvvəlcədən planlaşdırılıb və ya proqnozlaşdırılıbmı ki, o stres test dediyiniz məsələ ilə bağlı nə qədər müraciət qəbul edə bilərik maksimum? Bəli. Say baxımından deyirsiniz də, siz bunu yəqin ki? Bəli, bəli, say baxımından ki. Təxminlər var? Təxmini, yəni haradasa milyon üzəri, yəni müraciət bizim hal-hazır ki sistemimiz hazırdır. Həmin yəni sistemin qəbul edilməsi üzrə və gələcəkdə həmin bu müraciətlərin artırılması da nəzərdə tutulur və bu barədə də təkmilləşdirmə işləri həyata keçirilir. Asan müraciət mobil tətbiqi ilə bağlı soruşuram. Vətəndaşların maarifləndirilməsi işini də aparırsınızmı paralel şəkildə bu layihənin icrasına birlikdə? Çünki onlar bilməlidirlər ki, belə bir layihə var. Hə, mən hər hansısa problemi, müvafiq qurumlarla bağlı problemi ora qeyd edəcəm və o problemi həmin qurumlara yönəldiləcək. Bəli, biz hal-hazırda ərazi olaraq Sumqayıt şəhərində fəaliyyət göstərdiyimizə görə, Asan müraciət informasiya sistemi Sumqayıt şəhərində fəaliyyət göstərdiyinə görə Sumqayıt icra hakimiyyəti ilə paralel şəkildə həm mobil tətbiqin, həm informasiya sisteminin onun əhatə dairəsi, hansı müraciətləri və hansı sahələrdə qəbul edə bilər, bu barədə təbliğat işləri hal-hazırda gedir. Həmçinin Sumqayıt Asan Xidmət Mərkəzli könüllüləri vasitəsilə onlar da həmin müraciətin təbliğatı işlərinə cəlb olunubdur və bu sahədə ardıcıl olaraq strategiya uyğun biz təbliğat işlərini və vətəndaşlara tanıtma işlərini aparacağıq. Şəhlə xanım, bəlkə də indi verəcəyim sualın cavabı sizdə deyil, bəlkə də o sualı cavablandırmaq üçün səlahiyyətli şəxs deyilsiniz. Amma mənə yenə də maraqlıdır. Əgər sizə aid olmasa qeyd edəcəyiz təbii ki, sizə aid olmadığını. İndiyə kimi nələri görürdük biz? Müxtəlif qurumlara vətəndaş müraciətləri ünvanlanarkən gecikmələrin şahidi olurdu, hətta elə olurdu ki, vətəndaşa cavab verilmirdi. Yəni, müxtəlif bu istiqamətdə fikirlər səsləndirmək olar. Bu asan müraciət tətbiqi bütün bu detalların qarşısını alacaqmı və müraciətlər hansısa formada nəzarət olunacaqmı ki, geri dönüş olur, geri dönüş olsun. Olmasa, qurum bundan bağlı məsuliyyət daşısın. Mən sistemin üstünlükləri barədə bayaq qeyd elədim. Ən önəmli üstünlüklərdən də biridir, elə bu məqamdır. Vətəndaş müraciəti göndərir və sistem üzərindən həmin vətəndaşın müraciəti şəxsi kabinetində yerləşdirilir və ona unikal nömrə verilir. Həmin müraciətə unikal nömrə verilir və bu nömrə təkrar olunmazdır. Və həmin nömrə üzərindən vətəndaş başlayır öz müraciəti üzrə gedişatı izləməyə. Və
və onun müraciəti hansı qurumdadır, həmin qurumun hansı tabeli qurumuna ötürülüb və onun müraciəti üzrə hansı icraçı təyin olunubdur. Hətta icraçının ad və soyadı və mobil nömrəsinə qədər o görə bilir həmin sistem üzərində, mobil tətbiq üzərində. Eləcə də həmin siz qeyd etdiniz ki, onun vətəndaşın müraciətinin həll olunması və gözləmə məsələləri. Qeyd edim ki, sistem üzərindən müraciətlərin icra gedişatı vətəndaşların Azərbaycan Respublikası vətəndaş müraciəti haqqında Azərbaycan Respublikasının qanununa əsasən tənzimlənir. 15 və 30 iş günü müddətində vətəndaşa bununla bağlı cavab verilir. Ancaq vətəndaş yəni bu prosesi özü aydın bildiyinə görə və bu haqda vətəndaş daha çox məlumatlı olur. Burada necə, misal üçün mən yükləmişəm həmin asan müraciət proqramını. Müxtəlif versiyalar, asan imza ilə daxil ola bilərəm, identifikasiya nömrəsi ilə və s. Qeyd edim ki, vahid giriş sistemi olan asan login vasitəsi ilə qeydiyyat mümkündür. Yəqin ki, sizin asan logininiz var. Əlbəttə var. Mən nəyi soruşmaq istəyirəm? Müraciət elədim. Sonra o müraciətin ünvana çatması ilə bağlı bu xətti izləyə biləcəm sona qədər? Son ana qədər və hətta o sizin əmin müraciətin icra nəticəsi sizə fotofayl vasitəsilə tətbiqinizdə görsənəcəkdir ki, icra nəticəsi bizim o dediyimiz icraçı tətbiqi vasitəsilə gedir yerlərdə icra olunur icraçılar tərəfindən və həmin foto və video fayllar icra nəticəsi ilə bağlı sizə cavab olaraq mobil tətbiqinizə geri dönür və bu sizin qiymətləndirilmənizə verir. Əgər icra nəticəsindən razı deyilsinizsə, siz qiymətləndirmə zamanı əgər icra olunmayıbsa, siz qeyd edirsiniz ki, icra olunmayıbdır və yenidən həmin müraciət üzrə yenidən müraciət göndərə bilərsiniz və həmin nömrə altında sizin müraciətiniz yenidən başlanır və həmin qurumun üst qurumu üzrə artıq sizin müraciətiniz yenidən başlanır. Maraqlıdır, sona qədər gedirik. Bəli, bu həm də Azərbaycan Respublikasının Prezident Administrasiyasına kimi davam eləyən bir prosesdir. Biz qeyd olunduğu kimi sərəncam biz hesabatlığı Azərbaycan Respublikasının Prezident Administrasiyasına bu barədə veririk. Şəhlə xanım, çox aydın izah etdiniz, vətəndaş dilində danışdınız. Biz sizə çox təşəkkür edirik işlərinizdə və layihələrinizdə uğurlar arzulayıram. Tamaşaçıların diqqətinə çatdıraq ki, studiyamızın qonağı Asan Müraciət İnformasiya Sisteminin layihə koordinatoru Şəhlə Mövlayeva idi. Asan Müraciət mobil tətbiqinin istifadəyə verilməsi ilə bağlı danışdıq, maraqlı məsələlər var və müvafiq qurumlarla çalışırlar. Əgər sizin də hər hansı şikayətləriniz olsa, bu mobil tətbiq vasitəsi ilə onu qeyd edə bilərsiniz, müvafiq qurumlara ünvanlanacaq, yönləndiriləcək. Biz isə efirimizə